dünyada məşhur təsviri sənət növlərindən biri də qum sənətidir. Bunu qədim şərq mədəniyyətində mandala ilə eyniləşdirmək olar. Mandala sanskrit dilindən tərcümədə dairə çevrə deməkdir. Hindistanda məbədlərdə icra olunan bu sənət növü daha çox ritual xarakter daşıyıb. Təsvir hissəsinə baxsaq, biz görərik ki, mandala çox mürəkkəb, konstruktiv, sxematik quruluşa malik olan bir təsvir növüdür. Bunu daha çox rahiblər həyata keçirirdi məbədlərdə. Yəni, onlar səpləsi mümkün olan materiallardan istifadə edərək, bunlar müxtəlif rəngli maddələr də ola bilərdi, yəni bütün rənglər, rəng çalarlarından istifadə edərək, möhtəşəm bir əsər ərsiyə gətirirdilər. Onu sona yetirəndən sonra və onu eyni ilə də bir anın içərisində onu dağıdırdılar. Qum sənətində proses tamamilə canlıdır və tamaşaçıya birbaşa təqdim olunur. Sürət və rəssamın qabiliyyətli olması çox vacibdir. Çünki burada demək, təqdim olunan əsərlər, belə deyək də, yəni mövzular, hətta yəni qum sənətinin avantajı da ondan ibarətdir ki, yəni burada sərhəd yoxdur. Qum rəssamın qarşısında sərhəd qoymur. Çünki təsvirlər tez-tez transformasiya uğrayır və rəssam imkan tapır ki, yəni o bir rəsimdə bir süjet və bir mövzu, digər rəsimdə yenə ayrı-ayrı, hətta janrlara belə müraciət etmək olur. Və rəssam bunu tez bir zaman ərzində icra edərək bir animasiya yaradır. Lalə Hüseynzadə Rəssamlıq Akademiyasının Rəngkarlıq Fakültəsində təhsil alır. 10 ildir ki, qum sənəti ilə məşğuldur. İnternet vasitəsilə bu sənətin incəliklərini öyrənərək, hətta yarışmada birinci olub. İndi isə bir-birindən fərqli və gözəl təsvirlər yaradır. İstifadə etdiyi qumun növünə gəlincə, dəniz qumundan da alınır, amma ki, o iş ilk başlanğıcda yaxşıdır. Amma sən istəyirsənsə profesional olmaq, o zaman sən xüsusi qumlardan istifadə eləməlisən. Mənim bu qumlar isə Kırımdan sifariş eləmişəm. Xüsusi qumlardır, rəngli qumlardır. Bunun özəlliyi daha narın toz kimi olduğuna görə sən rəsim əsərlərində effekti daha yaxşı görürsən və çox yüngüldür. O, daha çox vətənpərvərlik mövzularında təsvirlər işləyir. Əvvəlcə mövzuya uyğun ssenari yazır, sonra eskizlər əsasında rəsimləri çəkir. Ən sadəsi, yəni mənzərələrdən başlamaq olur. 5 dəqiqə müddətində 15 təsviri işləmək olar. Yəni tez sürətləndirmədir, burada fantaziya yüksək olmalıdır. Ən çox vaxt aparan elə portret işləri. Qum sənətində vacib şərt effektli olması üçün rəssamın təsviri bütün xırdalıqları ilə və həcmli şəkildə təqdim etməsidir. Nigar Əliyeva, Fariz Babayev, Telesəhər.